Ülvi Məmmədov. O torpaqlarımızın azadlığı naminə canını fəda edən 2783 qəhrəmandan biridir. 23 yaşlı Ülvi Qubanın Aleksevka kəndində doğulub. Orta məktəbi bitirdikdən sonra həqiqi hərbi xidmətə yollanıb. Hərbi xidmətdən sonra özəl sahədə çalışan Ülvi qismən səfərbərliyi elan olunduqdan sonra yenidən ordu sıralarına çağrılıb. Gənc qəhrəman vətənpərvər olması ilə yanaşı xeyirxah əməlləri ilə də seçilib əm yaşıdlarından. Çalışardı əlindən gəldiyi qədər kiməsə kömək eləsin. İşində, gücündə. O da təbii ki, hamı kimi istəyirdi ki, Qarabağ azad olunsun. Yəni, hamımız kimi. Belə, getdi, döyüşdü, döyüşlərdə iştirak elədi. Torpaqların alması uğrunda iştirak elədi. Şəhid oldu. 27 sentyabrdan döyüşlərə qatılan Ülvi, Cəbrayıl və Füzuli rayonlarının düşməndən azad olunmasında fəal iştirak edib. Hər zaman nümunəvi əsgər olan Ülvi Məmmədov Xocavənd istiqamətində strateji yüksəkliklərin alınması uğrunda gedən döyüş zamanı düşmənin snayperdən açdığı güllə nəticəsində şəhid olub. Xocavəndə çatanacan Füzuli zonasından keçiblər. Füzulidə döyüşdə olub, sonra Xocavənd zonasında vuruşma zamanı bir neçə yüksəkliklər alıblar. Axırıncı şəhid düşdüyü yerdə yüksəklik alınandan sonra İstirahətə çıxıblar. İstirahət vaxtı düşmən snayper gülləsi ilə vurub. Vurulandan sonra yoldaşları üstünə salınmış bayraq akası qanlı olubmuş. Həmin bayrağı da təzədən bir yüksəklik alınanda o yüksəkliyə vurulduğu yerdə ikinci bir yüksəklik alınanda həmin yüksəkliyə bir qalib bayraq kimi sancılıb. Ailəsi Ülvünün yoxluğu ilə barışmasa da onun vətən uğrunda şəhidlik zirvəsinə yüksəlməsi ilə qürur duyur. Çox üzülürük. Yəni hələ də yoxluğu ilə barışmaq çətindir. Ağırdır bizə. Yəni hamılıqla ağırdır bizə. Amma digər tərəfdən də belə fəxr edirik ki, yəni vətən uğrunda şəhid oldu. Torpaqlarımızın işğaldan azad olunması uğrunda şəhid oldu və bizim yəni qısası da yerdə qalmadı. Doğmalarının sözlərinə görə Ülvünün böyük arzuları vardı. Lakin o vətən torpaqlarının azadlığını hər şeydən üstün tutdu və bu yolda şəhadəti ucaldı.